Hər bir kəsə salam. Biskvit tortunun biskvitinin hazırlanması reseptini paylaşıram. Deməli, 1 koruja gedir. 8 ədədi iri yumurta, 1 paçka vanil, 1 paçka qabartma tozu, 2 stakan ələmiş un, 2 stakan şəkər tozu. Deməli, şəkər tozu 1 barmaq aşağı stakandan 8 ədəd yumurtanı, deməli mikser qabına çalıram. Əvvəlcə yumurtaları bir-biri yuqlayıram, çalıram. Deməli mikser qabına tökürəm şəkər tozunu az miqdarda, yəni az-az qarışdırdıqca əlavə edəcəm. Eləcə də vanili kisəyə bölüb tökürəm. Deməli mikserin xodunu ən birinci növbədə 1-də bir qoyuram. Şəkər tozunu tam qarışdırdıqdan sonra yumurtayla mən onun xodunu 2-yə qaldaracağam. Və son olaraq da 3. Yenədən, yəni hissə-hissə əlavə eləyirəm. Kanala abunə olan, kanala dəstəy idə olan hər bir şəxsə öz minnətdarlığımı bildirirəm. Kim ki abunə olmayıbsa, buyursun abunə olsun. Ay 7-si, 7 avqust mənim ad günüm idi. Mən öz ad günümə zələ olaraq bu tortu bişirdim və istədim ki, sizinlə də paylaşım. Mən hər videomda bildirirəm. Mən Kim ki mənim kanalıma gəlir, yəni bəyənir, yorum yazar, mən onlara qaydıram ki, yorum yazmasa mən təbii ki bilmərəm kim gəlib. Ən azından salam sözünü belə qeyd edərdiz. Deməli, biskvitin şişməsi üçün bir, birinci dedikdə, yəni şərtləri mən sadalayacam. Deməli, soba listini yağlayırıq. Soba listini yağlamaqla yanaşı, soba listinə un səpirik. Hər bir tərəfinə divarları qarışıq, unlayırıq və yağlayırıq. Deməli, birinci şərtdə odur ki, yumurtalar soyuq olsun. İkinci şərt yumurta təzə olsun. 3 Mixer qabı quru olmalıdır. 4 yaxşı çalınmalı. Məndə indi burda quşyonka kimi, yəni qatlaşdırmış süd kimidir hal-hazırda. Mən bunu e, belə də götürmək olar. İkinci variantda yumurta o qədər çalınmalıdı ki, yumurta qabdan, yəni çevirdikdə tökülməsin. Sobanı ayarlayırıq. Artıq unu tökmüşdən qabaq o sobanı ayarlayırıq. Deməli, alt üst rejiminə qoşuram. 30 dərəcə. 30 dərəcə dedikdə 30 dəqiqə, daha düz düzəldirəm. 30 dəqiqəyə qoyuram, 30 dəqiqədə. Yəni bişmə rejimi 30 dəqiqə olacaq. 180 dərəcə istilikdə. Və zəhmət olmasa baxardız orada sobalistinin içərisinə. Mən deməli artıq baxırıq. Mən yəni vaxtım yox idi, yəni elə qatlaşdırmış süd halında götürdüm soba listini içərisinə mən öz istifadə edəcəm, listi qoymuşam ki, onun altı vurmasın. Deməli belə. Unu əllə çalırıq, yəni ipuculardan da biri budur. Unu əllə çalırıq, unu hissə-hissə əlavə edirik və istiqaməti isə yalnız bir istiqamətdə, yalnız bir istiqamətdə, yəni bu əsas bir şərtdir. Əgər çoxlu-çoxluğunu qarışdırsaq o artıq şişkinliyi yatacaq. Yalnız bir istiqamətdə əlinizi, yəni biraz cəld tuturuq. Mən burda çəkirəm, əbidən yanaşı. İstədim ki, sizi ətraflı olaraq, detallarıyla məlumatlandırım. Dibindən qarışdırırıq. Tam həll olsun, yəni topa halında olmasın. onu da asta-asta, yəni az-az əlavə edirik, dibindən qarışdırırıq. Elə qarışdırırıq ki, topa halında olmasın. Yəni tam arxayın olandan sonraki o topa halında olmayacaq. Deməli, ondan sonra əlavə edəcəyik. Qabartma tozunu əlavə edirəm. Bu birinci koruğumdu hazır formada. İndi ikinci koruğumda sizə göstərəcəm. Çox sağ olun, hələlik, Allah razı olsun hər birinizdən. Var olasınız tam hazır formasını da birinci şəkildə göstərmişəm tortum. Deməli yoxlayırıq diş çöpü ilə. 10 dəqiqə, yəni son ipucu. 10 dəqiqə içərisində qalmalıdır, söndürülməlidir, tam söndürülməlidir 10 dəqiqə ərzində qalmalıdır. Əgər görürsüz ki, duxovka, yəni üstü çox qızarmağından qorxursunuzsa, üzərinə 2 dənə kağız qoyun. Təzə təmiz bir 2 dənə kağız A4 formatında mən məsələn vərəq qoyuram. Hələlik yəziyərim. Allah razı olsun hər birinizdən. Deməli kanala abunə olun, bəyənin və yorum yazın. Hələlik.